Xalqa istinfaq Bəşir qızı teatr xadimləri ittifaqı haqda açıqlama verib. Global.net olay əsnada xəbər verir ki, bu barədə o Dadaş Dadaşlinskinin qonağı olarkən danışıb. Aktrisa söyləyib ki, bir vaxtlar onun sözgedən quruma sədr seçilmək istədiyini deyənlər olub. Deyirlər ki, Afaq Bəşir qızı o vaxt teatr xadimləri ittifaqının sədri olmaq istəyirdi. Yalansa başınıza Afaq boyda daş düşsün. Bəşir qızı Dadaşlinskinin ittifaqdakı son vəziyyət barədə sualına gəlincə qəribə reaksiya verir. Deyir, filan kəs ölür, vəziyyəti necədir? Cavab verir ki, döşəyin üstünə atdım, biraz oturdum ki, asan ölsün. Yaxşı olar, hər şey seçkilərdən asılıdır. İnandıqları, tələb edə biləcəkləri, dost kimi yaxınlaşacaqları, dərdlərini bölə biləcəkləri insanı seçsinlər. Qeyd edək ki, Azər Paşa Nemətovun ölümündən sonra ittifaqda sədrin səlahiyyətlərinin icra edilməsi müvəqqəti olaraq xalq artisti Hacı İsmayılova tapşırılıb.